Abış və İsveçrə alimləri koronavirusa qarşı immuniteti olan insanları müəyyənləşdiriblər. Big Azın Qazeteroya istinadən verdiyi xəbərə görə, bu barədə Nature jurnalında araşdırma da deyilir. Belə ki, mütəxəssislər 2003-cü ildə atipik sərəlcam keçirilən insanlarda koronavirusa qarşı immunitetin yarandığı iddia edirlər. Onların sözlərinə əsasən Bu koronavirusa yolxanların bədənindəki xüsusi anti-oklad əmələ gəlir. C309 antikoru SARS-CoV-2 virusunun güclü şəkildə neytrallaşdırır.